Paulun Kolosserlərə məktubu. Kolosserlərə məktub. 1-ci fəsil. Allahın iradəsi ilə Məsih İsa'nın həvarisi mən Pauldan və Timotey qardaşdan Kolossedəki Məsihdə olan müqəddəs və sadiq bacı qardaşlara salam. Atamız Allahdan sizə lütf və sülh olsun. Paul Allaha şükür edir. Sizin üçün həmişə dua eləyərkən Allaha, Rəbbimiz İsa Məsihin atasına şükür eləyirik. Çünki sizin Məsih İsa'ya imanınızdan və bütün müqəddəslərə göstərdiyiniz məhəbbətdən xəbərdar olduq. İmanınız və məhəbbətiniz göylərdə sizin üçün saxlanan şeylərə bağladığınız ümiddən qaynaqlanır. Bu barədə sizə çatan, müjdə olan həqiqət kəlamından əvvəlcədən eşitmisiniz. Bu müjdə onu eşitdiyiniz, həqiqətdə Allahın lütfünü dərk elədiyiniz gündən bəri sizdə olduğu kimi bütün dünyada da bəhrə verməkdə və yayılmaqdadır. Bunu bizlə birgə Məsihin qulu və sizin üçün çalışan, onun sadiq xidmətçisi sevimli Epafradan öyrəndiniz. O, ruhdan qaynaqlanan məhəbbətinizin xəbərini də bizə çatdırdı. Paulun Kolosserlər üçün duası. Ona görə bunu eşitdiyimiz gündən bəri sizin tam hikmət və ruhani idrakla Allahın iradəsini bütünlüklə qavramanız üçün biz də dualarımızı və yalvarışlarımızı kəsmədik. Belə ki, Rəbbə layiq şəkildə həyat sürərək, onu hər cəhətdən razı salasınız və hər cür xeyirli əməldə bəhrə verib Allahı tanımaqda böyüyəsiz. Hər şeyi dözərək səbr eləyə bilməniz üçün, onun izzətli qüvvəsinə güvənərək hər cür qüdrətlə möhkəmlənəsiz. Müqəddəslərin nurda olan irsinə şərik olmanız üçün sizə səlahiyyət verən ataya sevinclə şükr eləyəsiz. O bizi zülmət hakimiyyətindən xilas eləyib, öz sevimli oğlunun padşahlığına köçürtdü. Oğlunda satın alınmaya, günahlarımızın bağışlanmasına malikik. Məsihin şəxsiyyəti və vəzifəsi. Görünməz Allahın surəti və bütün yaradılış üzərində ilk doğulan odur. Çünki göylərdə və yerdə olan, görünən və görünməyən hər şey, taxtlar, ağalar, başçılar, hakimlər onda yarandı. Nə varsa onun vasitəsi ilə və onun üçün yarandı. Hər şeydən əvvəl var olan odur və hər şey onda bərqərar olur. Bədənin, yəni imanlılar cəmiyyətinin başı da odur. Hər şeydə birinci olsun deyə başlanğıc olan, ölülər arasından dirilərək ilk doğulan odur. Çünki Allah onda tam bütövlüyü ilə yaşamağa və onun vasitəsi ilə çarmıqda axıdılan qanı ilə barışıq yaradaraq həm yerdə, həm də göylərdə olan hər şey özü ilə barışdırmağa razı oldu. Elədiyiniz pis əməllərə görə bir zamanlar düşüncələrinizdə Allaha yad və düşmən idiniz. İndi isə Məsih cismən ölməklə öz bədəni vasitəsi ilə sizi Allahla barışdırdı ki, sizi onun qarşısında müqəddəs, ləkəsiz və nöqsansız təqdim eləsin. Bir şərtlə ki, eşitdiyiniz müjdənin verdiyi ümiddən sarsılmadan, iman əsasında möhkəm və sabit durasınız. Bu müjdə səma altında olan bütün yaradılışa vəz olundu və mən Paul müjdənin xidmətçisi oldum. Paulun imanlılara xidməti. İndi sizin üçün əzab çəkdiyimə sevinirəm. Məsihin öz bədəni olan imanlılar cəmiyyəti uğrunda çəkdiyi əziyyətlərin qalanını canıma cəfa verərək tamamlayıram. Allahın sizin üçün mənə verdiyi vəzifəyə görə mən bu cəmiyyətin xidmətçisi oldum ki, Allahın kəlamını, yəni əsrlərdən və nəsillərdən gizlədilən, indi isə onun müqəddəslərinə açılan sirrini tam bəyan eləyim. Allah millətlər arasında bu sirrin izzətinin necə zəngin olduğunu müqəddəslərə bildirmək istədi. Bu sir sizdə olan Məsihdir. O sizə izzətə qovuşmaq ümidini verir. Hər bir insanı Məsihdə kamilləşmiş olaraq Allaha təqdim eləmək üçün hamıya tam müdrikliklə nəsihət və təlim verərək Məsihi bəyan eləyirik. Bu məqsədlə də zəhmət çəkirəm və onun məndə qüdrətlə fəaliyyət göstərən qüvvəsi ilə mübarizə aparıram.